Switch'u giymiştim ona göre de. Да, слушай, от него пока, кажется, дождешься. Салам. Gelsin gayet de. Çok sağ ol Sezer. Bir diğerdim indi. Lazım değil. Oradan bura. Berkat çok sağ ol. Çok umutlu. Yani kakaşlar da orada çıktı. Kakaşlar da orada vaxt alıblara geçmeyin. İstirəm çıxılam. Harda fırlanım? Harda fırlanım? İndi mən fırlansam neysə. Niyə? Niyə? Oca həcisiz öyrəşməmsizə. İstəyirəm. Anar çox sağ ol. Spasiba. Sadəcə qorxuram ki dənizdə mənə külək aparacaq. Amma buludlar çox gözəldir. Həqiqətən. Mən iki dəfə ancaq ondan canlı açmışam. İki dəfə. O da bütün kızlar başladı. Bütün yol bəzilərini başlayıblar. Gizli şeyler yazmak. Şirəm. Qaqaşan. Gəzir. Yaxşıyam canı, sən necəsən? Mən necə onu çağırırım? Onun öz işleri var. Harada gördün Ahmet? Aha, harada gördün? Yaxşı deyim, mənim həbərim olmasa da siz mənə çatdırırsınız. Ruslan, sən başın çatmır, başın sən qaçır. Git öz ailəvə bax da, xayiş edirəm, öz bacıva bax, anava bax. Ay, sən nə işin var məndən? Xiyarsan, klinoz. Нет, я не хочу быть дома. Издеваешься? Дома скучно. Я вышла на улицу. Салам, яхшем, сен, нечо сен? Билирам, а, билирам, мэ дейм. İdi kamyon kız. Sen mi? Çok sağ ol sana. Salam, yaxşıyam siz. Necəsiz? Götdüyü. İdi suda. Buna baxın. Şuna baxın bir dənə. Ha. Hii. Он с друзьями. Как я ему позвоню? Gözlərin qəşəndir amma ifritə. Xəstəsən sən. Nəyindirsən? Qacı da mənim yanımda elə eləyir. Valla, özüm ölüm. Nə bilim? As, oğlansan sən. Ha, bir dənə də həcidən də söz göz deyirəm. Dedim, bir dənə də tanışdan öyrənim, sənə deyəcəm. Allah Allah. Allah. Arı getdiniz. Bir dənə uşaq var burada. Bir şeyler ondan kaçır. Ayda görüp bir şey geldi benim dalınca.
Ohlandı, mən gördüm. Mən görmədim, sən hardan gördün? Da. Zəhrim gedir o uşaqdan qalmaq. Ya, əslində uşaqları sevirəm, amma bu çox gələn. Mazı gedən. Gəlin, mən onda evə çatım, təzən açım canım. Burada rahat deyil, külək başıma vurur.